Esselamu aleyke ya Begiyyatallah. Bu film merhum Allame Meclisi'nin Bihar Ulanvar kitabının 52. cildinde İsmail Hirgəlinin İmam Zamanla görüşüne ait nəqledilmiş hadisə esasında çekilmiştir. Ey gələn sözlərində əsər yox, ey gələn sözlərində əsər yox, aşinadan mənə bir xəbər yox. Geldi bu cümədə gitti Allah, Fatimə Yusufindən xəbər yox. İsmail Hirgəli Şanidə rütbədə bir bədəlsən, Şanidə rütbədə bir bədəlsən, Hər gözəldən ağa sən gözəlsən, Şanidə rütbədə bir bədəlsən. Her güzel dana kim değil ayrılık derde salmaz, kim değil ayrılık derde salmaz, aşığın sabrini elden almaz, kim değil ayrılık derde salmaz, aşığın sabrini elden almaz. Ey gözüm yollara bak darıkma, ey gözüm yollara bak darıkma, ey gözüm yollara bak darıkma, gün hemişe bulut altta kalma, gün hemişe bulut altta kalma. Unca güllerle endaze solsun, kalbine koyma kan ile dolsun, geldi bu cümede gelmedinse, kün sayım cümeye diken olsun, kün sayım cümeye diken olsun. Her güzelden ağa sen güzelsen. Ya İmam-ı Zaman gel amandi, ya İmam-ı Zaman gel ama bir de. Ya İmam-ı Zaman gel bana yolları. Hazret Begiyyatullahil Azam Hüccet İbnil Hasan'il Eskeri İmam Zaman Aleyhisselam'ın müqəddəs huzuruna müşerref olan şəxslərdən biri de İsmail Hirgəlidir. Hirgəl kəndi Hillə şəhərinin ətrafında yerləşir. Əkinçi İsmail də bu kəndin sakinidir.
Onun sağ ayağının bud nahiyəsində bir yarası vardı. Hər il yaz fəsli gəlib çatanda bu yaranın üstü açılar və çoxlu qan axdığı üçün onu çox narahat edərdi. Yaxşı, deyin görüm qazanca az və maddi cəhətdən kasıb bir əkinçi bu qədər dava dərman və həkimin pulunu axı necə əldə eləməlidir? Bir gün cana doyub Hillə şəhərinə yola düşdü. Orada Şiə aləminin görkəmli alimi mərhum Seyyid İbn Tavusun yanına gedib dedi: "Ağa, mənim vəziyyətim çox pisdir. Ayağımdakı bu yara məni yaman incidir. Ağa, sizin buradakı həkim və təbiblərlə münasibətiniz yaxşıdır. Siz bu dostluğunuzdan istifadə edib mən imkansızın halına bir çarə eləyin." O, mehriban təbəssümlə buyurdu: "İsmail Hərqəli, narahat olma, düzələr." Ağa Hillə şəhərinin təbiblərini evinə dəvət elədi. Onlar bu yazıq Allah bəndəsinin ayağını müayinə edəndən sonra hamılıqla dedilər, gərək yaranın üzü kəsilib götürülsün. Əgər bu yaranı kəsib götürsək, məcbur o ayağındakı qalın damarı da kəsək. Belə olsa, yazıq çoxlu qan itirib öləcəkdir. Çünki bizim bu damarı tikməyə vəsiləmiz yoxdur. İsmail Hərqəli bu sözləri eşidib çox narahat oldu. Seyyid İbn Tavus bu Allah bəndəsinin məyus olduğunu görüb, ürəyi ona bərk yandı və dedi: "İsmail, mən bir neçə gündən sonra Bağdada gedəcəm. Səni də özümlə aparmağa hazıram. Qoy Bağdad təbibləri də sənin yaranı müayinə eləsinlər. Bəlkə onlar müalicə edə bildilər." İsmail çox sevindi. O, bu böyük alimə qoşulub Bağdada gəldi. Bağdadın təbibləri onun yarasını müayinə edib dedilər: "Hillə təbibləri düzgün təyin ediblər. Bundan başqa çarəsi yoxdur." Onların dediklərini bir daha təsdiq elədilər. İsmail bundan çox məyus olub dedi: "Ağacan, görürəm fürsət düşüb. Əgər icazə versəniz, siz Bağdadda işinizlə məşğul olduğunuz müddət ərzində mən də Samirrəyə gedib İmam Hadi və İmam Əsgərinin qəbirlərini ziyarət edib qayıdaram." Ağa buyurdu: "Get İsmail." İsmail Hərqəli Samirrəyə gəldi. Orada onun bir neçə dostanışı var idi. Onlar da ayağının yarasını və müalicədən əl üzdüyünü görüb çox narahat oldular. İsmail Hərqəli deyir: "Bir gün Samirrədə imamların ziyarətindən qayıdırdım. Öz-özümə dedim, nə olar, bir dəfə də gedim, imam zaman ağamın
müqəddəs sərdabəsini ziyarət edeyim. Sərdabəyə girmək üçün 15 pillə aşağı düşmək lazımdır. İsmailin ayağı çox bərk ağrıyırdı. Öz-özünə dedi, nə cür olur olsun, bu pillələrdən aşağı enməliyəm. Pillələrdən aşağı endikcə ağrısı bir az da artırdı. O isə ürəkdən deyirdi, ya sahibəz-zaman, ya sahibəz-zaman. Deyir, aşağı inib Sərdabənin əmalını yerinə yetirdim. Sərdabədən yuxarı qalxandan sonra gördüm ki, ayağımdan çoxlu qan axır. Dedim, gedim dəcrədə paltarlarımı suya çəkim. Ayağım qanını, çirkini yuyub, özümü paklayım. Gəlib paltarlarımı yuyub, dəclənin kənarındakı daşların üzərinə sərdim. Ayağımı da yuyub paçladım. Hələ paltarım yaxşı qurumamış, onları geyinib yavaş-yavaş şəhərə tərəf gəlirdim. Birdən dörd atlı ərəbin gəldiyini gördüm. Qabağda gələn yaşca cavan olanı ay kimi nur saçırdı. Üç nəfər isə onun arxasıca gəlirdi. O üç nəfərdən biri ağsaqqallı bir qoca idi. Gördüm ki, o cavan gəlib mənim qarşımda dayandı. Mehriban bir nəzərlə mənə baxıb salam verdi. Mən də salamın cavabını verdim. Birdən o cavan salamdan sonra mənə öz adımla müraciət edib buyurdu. İsmail, nə olub sənə? Dedim, ağa, ayağımdakı bu yara məni çox incidir, narahatam. Həkimlər də müalicəsindən acizdirlər. Gördüm, ağa elə atın belindən əyilib, sağ əlini paltarın üzərindən yaranın üstünə qoyub, onu azca sıxdı. Buyurdu, İsmail, inşallah ayağın sağlar. Sonra atını sürüb getməyə başladı. 2-3 addım getməmişdi ki, arxasınca gedən qoca məni öz adımla, İsmail, tanımadın? Deyə səslədi. Dedim, yox, dedi, ağandır. Dedim, ağam kimdir? Dedi, imam zamandır. Qaçıb atının üzəngisindən yapışdım. Buyurdu, İsmail, qayıt. Dedim, qayıtmaram. Ağa buyurdu, sənə deyirəm, qayıt. Dedim, qayıtmaram, ağa. Üçüncü dəfə yenə buyurdu. Birdən o qoca üzünü mənə çevirib dedi, İsmail, niyə həya eləmirsən? İmamın üç dəfə sənə qayıtmağını əmr elədi və sən nə üçün itaət eləmirsən? Nagahan ayıldım ki, vəzifəmə əməl eləməliyəm. Fikirləşdim ki, düz deyir. Dayandım, amma necə dayandım?
Cismim yerində dayanmışdı, ancaq ruhum ağa ilə gedirdi.